Azərbaycan xalqına həmişə bir xüsusiyyət kimi bilirəm, bu bizim tariximizdən gəlir. Heç nəyə soruşmaq lazım deyil, ancaq bizim musiqimizə dinləyir. Musiqi xalqın tarixidir. Görün, bizim musiqimizin xalq mahnıları əksəriyyəti qəmgindir. Çünki oradan gəlir o. Lap sevgidən, məhəbbətdən də oxusudur. Biz niyə onu vaxtal çalınanda apardı sellərsə, hamısı ağlayır. Sona bülbüllər. Dəhşi, mən qulaq asa bilməm onu. Altı yaşım vardı mənim, 43-cü ildə. Mən ilk dəfə musiqi məktəbinə getdim, dərslərə başladım. Müharibənin şiddətli vaxtları idi. Mənim hətta şəkillərim var orada, bax, çox ciddi oturmuşam dərsdə, müəllimlər. Mən hərbi müharibəni izləyirdim günbəgün. Evdə bizim xəritə vardı, valideynlərim rəhmətli. Hər gün qeyd edirdilər qırmızı qələmlə, bizim əsgərlər haradadır bugün. O mənim yadım. İndi mənim çox yaxşı yadımdadır, Varşava alınması. Uşaq kimi mənim bu yadımda qalır. Evdə çox sevindilər və qələmlə onu. Amma müharibə qutarandan sonra da mən o mövzudan ayrıla bilmədim. Özlə mən istəyirəm ki, əgər o müharibə haqqında adamlar bilmirsə, onlar bir qədər geridə qalır. Mütləq bilmək lazımdır, o nə cür müharibə olub. Dəhşətli bir müharibə olub. Здравствуйте. Здравствуйте. Очень рада, очень-очень. Mən muğamatı Azərbaycan musiqisini çox dəqiq eşitmişəm. Onu demək istəmək. Özü mənim yanımda danışanda muğamat belə getdi, o yaxşı. Gülməyə gəlir mənim üçün. İndi bir anda söz deyim, hamınız güləsin. Əvvəl sizin oxuduğunuz mənim xoşuma gəlməlidir. Sonra hamısının. Belə düşünürəm də mən özüm üçün. Çünki mən onların orijinalını dinləmişəm. Evimizdə TV yox. Bəzi ifaçılar vardı, onları xalq eşitmirdi. Məsəl üçün, o zaman bizim evimizdə 47-ci ildə təxminə Süleyman Dadaşov gəldi. O mənim piyanımda, təzə piyanı almışlar mənim üçün. Bir dana tərəkəmə çaldı. Mən hələ tərəkəmə heç eşitməmişəm. Amma o tərəkəmə mənim beynimdə belə qaldı. O səsləri mən eşitdim, dəhşətdir. Hələ bir mənə bir imarət verdi. Mən uşaqdım, 9 yaşım var. O ildə mən bir dəfə də Üzeyir Bey'i görmüşdüm ilk dəfə. Bax, bu iki hadisə mənim musiqi apardələrim. Üzeyir Bey'in Çoğulu operasında adam göstərdi mənə. Oturmuşdu lojada, buğularını verir, amma tək oturmuşdu. İkinci mərtəbədə mən də aşağıdım. Daha mən Köloğlu'ya bakmadım, bütün ona baktım. Mən de Mehdi hakkında danışmak istemiyorum çünkü o hamısı bilir onu. Elbette o Mehmet'miş ağlımda, fikrimde de, şekli de kabanımda de. Bakır, o bana bakır, ben de ona. Sonra bir de böyle o şey, artık bir 16 yaşım vardı, bir bazı şeyini taktım. Gördüm, bana yazıp. Benim 4 yaşım olandı, 3 yaşım olandı yazıp. Akşınıma yazı geldi, bazı şekildi. Onu da ben böğütülmüşüm, yanımda gezdirdim. Mənim sağ ağlımda o var ki,
bugün Azərbaycan musiqisini yenidən izləmək lazımdır, nəzəri eləmək, yazmaq lazımdır. 100 il keçib üstündən. Çünki bugün çox adamlar unudulub. Onların 60 yaşı var, 65 yaşları var, 50 yaşları var. Yəni bu adamlar heç bir daha şey yazmayıb daha ki, bugün çıxsın mələkə. Yazıblar, öyə bir daha yox, daha çox yazıblar. Bu məni çox perişan edir. Mənim gücüm yoxdur onları belə çıxarmağa. Olan vaxt eləyirdim pişirizlərdə. Amma bir dəfə ilə, iki dəfə nə olmaz. Bəstəkar Akşin Əlizadənin əsərləri professional kamilliyi incə məqamları ilə seçilir. Onun hər yeni əsəri Respublikamızın musiqi həyatında məhəbbətlə qarşılanır. Mükafata layiq görülən 26-lar kantatası bəstəkarın uğurlu yaradıcılıq axtarışlarının məhsuludur. Bu əsər inqilabi keçmişimiz haqqında coşğun bir himn kimi səslənir. Kim ki, hansı xalq ki, öz keçmiş mədəniyyətinin kölgələrində gizlənir, o inkişafı getmir. Biz ancaq 100 il bundan qabaq yazılmış əsərləri yetmiş. Onları 100 dəfə, 1000 dəfə çaldırıq, hələ bilir ki, yaxşı edirik. Bəli, yaxşıdır. Amma onların davamçıları, o adamların arzusu o idi ki, onların davamçıları çıxsın ortalığa. Və ona biz fikir vermirik. Ona görə bizim mədəniyyətimizdə bu günləri, musiqi mədəniyyətimizdə problemlər var. Siz də onu bilirsiniz. Axır 30 ya 20 ildə parlaq, yüksək səviyyəli əsər var mı? Qoyasız onu, obrusu əsərlərin yanına. Bəlkə də var, amma bizim xəbərimiz o. Ola bilsin bəstəkarlar, bax o kölgənin ki mən deyirəm ha, görüb eşidəndə onlarda qorxu hissə olsun. Deyəcək onsuz da mən Çorluqdan yaxşı yaza bilməyəcəm. O heç pisdir, inan pozulur adamda. Bax bu var, mən bunları düşünürəm. Gördüm əlində belə bir dənə kasınka, tez qaçır, 8-in yarısıdır axşam universitetdən, yaxşı gözəl paltosu var əlində. Qaçır, mən də bizim uşaqlarla, bəstəkarlarla, dirijorlarla gedirdim, biz 5 nəfərdik. Nizami müzeyinin tinində, aşağı tinində. Bula mən bir dənə dayandım, gördüm bu qaçır. Bula getdi, nə oldu? Dedim, bax, mayacına bürünür. Ta bildim, dedim ki, mənim xanımım gəlir. Heç ondan əvvəl görməmişdim onu. O mənim yanımda, yarım əsrdən çoxdur mənim yanımdadır. Mən istədiyim ki, o olmasaydı mənim yanımda, heç mən də olmazdım. Anamdan sonra, hətta anamın vaxtında da mənim üçün ən vacib adam budur. Çox ağıllı bir insandı, çox savadlı bir insandı. O müəllimələr olur, bütün dünyada xəbərli olan. O elə bir insandır. Mənim də dərsdir, mənim uşaqlarımdır. Uşaqlar 2 yaşından danışmağa şeylər oxuyur. Yoruldum, əhval bunları. Şeylər bir dənə kitablarla başlayırlar ki, Çukovskunu oxuyurlar. Abbas Səhət o Azərbaycanda da hər iki dildə, üç dildə mükəmməl bilir. Ən gözəl bilgidir, türk dilidir.
Türkçe ele yazıp, ben bilmiyorum o düzeltirdi. Mesela çünkü benim bayatlarımı o redakte ediyordu. Şimdi de ben biraz seyahatimde problemler var. Şimdi benim yanımda. Uşaklar her bir tane sen gelip soruşurlar. Sen için badamlarla ya barjom. Diyelim ki sarı kız. Türk kızı istedim de böyle. Onu alırlar merç. Türkler sarı sevinir, sarışın kız sevinir, sarı kız, sarı zeybek, bu kadınların adı var da. Onlar da bu sarı gel, onlar. Biz kara sevinir, kara kız, kara teller, kara cile. Biz bunları sevinir, bu bizimkidir. Her de böyle Azerbaycan ne diyor? Kara şani beyler cibinde, ah şani meyne cibinde. Bak böyle şeyler var. Biz kara sevinir de. Uzun iller ben aktarırdım onları. Taptım, çok güzel bir kitaplar da taktım. Hatta onlar harici müelliflerdi. Ve çok garibe de olsa onu çoksu bilmiyor. Babeş hakkında birinci kitap yazılıp, o bir silsile var. Жизнь замечательных людей. Birinci kitaplardan biri Babeş olup. 36'da, o silsile 34'te yazılıp ama 36. yılda Dr. Tomara adlı müellif Babeş hakkında çok muhteşem doğru bir tarihçi kitap yazdım. Bu kimin teşebbüsünde olup onu da çok bilmiyorum. Lenin bir neçe müellif verip adamların adını verip ki bunlar birinci olmalı. Olağan arasında Babeş de adı olur. Lenin biri o adı. Şimdi bu tarih de bizde bastırıyor. Birde başladım yazmaya ama hiç kimse bilmiyordu bunu. Ben demirdim, gizledirdim çünkü bu böyle bir ağır işti. Bilmedim benim gücüm çatar buna yoksa yok. Çünkü ben bilirdim, onu ben bilirdim ki Zeyir Bey Babek operası yazmak istiyor. Ama yazmamıştı. Sebebini de ben bilirdim. O demişti ki Babek çok kan akıdı, ben onun hakkında yazmayacağım. Ama onu obrazını getirip Köroğlu yazmıştı. Ona göre benim için çok çetindi bu iş. Ben o zaman okuyan vaktlerde eşitirdim müellimlerimle büyük müzikçilerden ki Azerbaycan'a bir şey aitti bu. 55-60 yaşından sonra bestekar yazmamalı. Onlar özler de öyle değiller. Ama o diyenlere mi adamlar? Dedi mi? Birisi böyle besin. Olan biri yazmadı. Öyle büyük kaldı. O birisi yazdı. Ne kadar yazdı? Hamsi zayıf çıktı birinci eserlerinden. Thank you.
Ama benim için kara kara ben serbest adamım. Ondan nasıl diyorum. Onu öz talebeler var, özleri bilir neyin yerler. Ben onu da bilmiyorum ki niye bu adam yaşamadı. Konservatuvardan çıktı, orada nazirlik vardı, tip nazirliği. Onun tininde ben birden ona dedim ki, ya bu, atın bu işi gelin de. Ya bu nasıl oldu, bu ne hayat oldu. Serdan aşkım, ben de sizinle gelirim, görürüm de. Yunus'la takılar yaşayacağım. Bu da bana birden Azerbaycan'a dedi. 11 kaseti vardı, 8'in üstünde diyanı değil. Ayağının yarısını böyle koyurdu, böyle bir başları yerlenmeye. Adam ben de korkurdu beni bu yıkılar. Konservatuvar deliydi, ben de azdır. Orada da sekin üstüne ayağımı koydu böyle böyle. Deyip deli şeytan beni değil, sen ne için koyayım gidin bunlar. Ha ne cür gidin diye. Ama ben yaratmışım akı. Bak bu söz benim yanımda kaldı. Beethoven'da dahi olup, elbette dahili. Beethoven'in simfonileri, biraz bundan daha aşağı, elbette dünyanın en büyük simfonileridir. Müzikçilerde, ümumiyetle yüksek seviyeli profesyonellerde böyle bir problem var. Onu biz açıklamıyoruz. Ben şunları biz halledebilmiyoruz, ona göre. Rusça diller, problema finala. Bu problemi her eden adam. Finalda o birisini de ümumileştirmek, her bir yeni bir dünya yaradıysa, evvel söz verdiğimizse onu tasdiklemek lazım. Bu bunu ile bilip Beethoven ve Beethoven'dan da sonra bize yakın Şostakovich. Size biz üzeri bir aşımalarını ele yazmıştı. Hayır, aşımalarının yazdığı orkestra köşelerinde öz bildiği kimi ona armonik sesler verip ve ona göre biz bilirik ki, özü danışırdı rahmetli Niyazi. Üzeri bunu aktarırdı ki dövsün onu. O Üzeri Bey'in elinde neçe ay Niyazi gizlenip. Bir daha şey bilirim, onu bana hiç kes döndürebilmez. Özü. Müellif özü her şeyini hallelemeldi. Hamsının ardından gel, özü elemeldi. Ben oturup gözlemeyeceğim ki bana mükafat vericiyle, tarif edeceğiyle. Mesele ondadır ki, her bestekar neyse düşündüğü onun çok doğma bir eseri var. Ama biz onu eşitmeliyiz. Görmemezliğe koymalıyız. Eşitmesi. Onu yakışırız. Biz onu sındırırız. Bu da çok vacip. Türkiye'de olduğum zaman ben hazır ülkeye gelirim, çalışırım olan ensiklopedisine bakım. Tarihi kitaplarına. Orada da bir neçe ensiklopedilere başka şehirlere gittim. Bir tane Azerbaycanlı müzikçinin adı yok idi. Ben davet edildim, danıştım onun müdürüyle. Dedim niye sizde Azerbaycanlıların adı yoktu? Bak bizde, bizim ensiklopedide, Sovyet ensiklopedisinde Türk bestekarlarının adı var, Adnan Saygun var, Reşit Bey var, sonra İdil Birettaş var, hatta o da var, sonra Nebit Kodallı var, daha görüp bilirim ben bunları. Ben olan dedim, bazılarını görüşmüşüm, Adnan Saygun'la burada görüşmüşüm, Semerkant'ta görüşmüşüm, İdil Birettaş'la burada görüşmüşüm. Niye? Hiç ne diyebilmedim ben. Ama ben böyle düşünürüm ki, burada bir kadar Azerbaycan'a karşı münasibet olup, onlar bizi komünist hesap edebilirler. Tüfek Sesi filminden danışarken, ben evvel elbette rahmetli Rasim Ocağı var.
yad eləməliyəm. Gözəl insan, gözəl rejissor. O qədər ciddi bir adam idi o ki, heç mən heç kəs belə tutmamışdı. Mən ümumiyyətlə heç kəsdən qorxmuram, ondan başladım qorxmağa. Dedim ona, mən pis yaradam, sonra öldürər bu məni. Öldürür, məcbur elədi məni. Məcbur elədi, bütün filmi mənə yazdırdı. Sonra da qoydu qabağına məni. Getdi, lentləri verdi. Mən çalıram bu baxır qulağı, qabul edirəm yox. Başladım ondan qorxmağa. Heç mənim dərsdə belə şey olmamışdı. Mən də qorxumdan, deyəsən, heç pis də muzika yazmadım. Və belə. Rəqiblər haqqında. Senarist Ramiz Fətəliyev, rejissor rəhmətlik mənim dostum Teymur Bekirzadə. Teymur mənə həmişə izin verirdi ki, sərbəst. Nə istəyirsən elə gələ. O mənim üçün ən vacib idi. Onda mən də daha çox çalışırdım ki, nə olsun mənə bu belə deyim, amma olmalıdır. Amma danışdı mənə ki, bax bu deməli, Fazil Eldəniz, bunlar danışırlar, bunlar qəmgin olanda orada bir musiqi gedməlidir. Bunlar gülürlər, amma musiqi gülmür. Bunu elə bilərsən. Danışdı mənə. Mən də oturdum. Gülmək üçün bir musiqi yazdım, romans. Pivələr getirirlər, boçqalar. Dedim, mən indi bunlara bir dəyim. Güya Karolin gəlməni yazacaq. Hələ rəhmətli Fazil də bəzi, o biləs belə danışırdı da. Dedim, o pivələr getirirlər. Dedim, yaxşı musiqi yazmışsın. Hələ bir Karollər gəlir. Dedim, bu da tapdı. Bax, belə oldu o musiqi. Yəni, deyirəm, gülmək üçün heç düşünmədiyim yerdə belə olur da beləcə. Su gəlir qalxa-qalxa, süzülür bizim arxa. Xəlvəti yar sevmişəm, anamdan qorxa-qorxa. Belə şeylər var orada. O, bir heç düzdümədim onu, amma başa düşdüz də nə oldu, nə olmuşdu. Dağlarda çən olaydım, çayır, çəmən olaydım. Yarım suva gələndə səhəngi mən olaydım. Gör bu yazı nə olmuşdu be. Başına səhəng olsun ki, yarımının bezi toxulsun buna. Da bundan yaxşı nə ola bilər dünyada? Siz deyirsiniz ki, bəstəkar necə olur? Əvvəl bəstəkar səhəng olur, sonra bəstəkar olur. Bax, belə şeylər. Deyəsən, mən heç kəsi dünyada incitməmişəm. Qaribə, indi ağlıma gəldi. Doğrudan incitməmişəm. Pisli eləməmişəm. Ya onu eləməyə lazımdır. Bu bir. Sonra da bir manat da heç yerdən getirməmişəm. Bir dəfə ömrümün altından burada 10 dollar tapdım. Bilmədim neyini. Sonra gördüm bir arvad gəldi, biraz əli aşağı. Tez verdim onu 10 dollar. O da deyir, görəsən, bu nə yaxşı olan. İndi bir dənə gülməli şey deyim sizə. Mən həmişə bütün ömrü gənclikdən düzlüyə inanırdım. Ədalətliyə inanırdım, təmizliyə inanırdım. Gülməlidir. Amma indi ondan da gülməlisin deyərəm sizə. Mən bugün də ona inanırım. Daha nə deyim sizə?